Salam əziz izləyicilər, bu gün sizə tam yatırımsız bir şəkildə qazana biləcəyiniz bir sayt təqdim edəcəm. İndi isə giriş edək hesabımıza. İndi məndə hesab var deyə buradan çıxış edim. Burada yuxarıda kayıt ol düyməsi var. Bura vurursunuz. Telefon nömrəsi, Azərbaycanı seçirsiniz və telefon nömrənizi 0 daxil olmaqla bütöv yazırsınız. 070 051 belə. Bura isə kod qoyursunuz. Rəqəm daxil olmaqla söz. İkinciyə də həmçinin burada doğrulama kodu göndər vurursunuz, nömrəyə kod gəlir. Amma qeyd etdiyim kimi 070, 051, 0 daxil olmaqla nömrəni vurursunuz və aşağıda bir dənə sizə xana gəlir ki, insan olduğunuzu təsdiq edin. Onu vurduqdan sonra kayıt ola vurursunuz. İndi bir dəqiqə mən öz hesabıma giriş edim. İndi isə mən öz hesabımdayam. Kişisel mərkəzi giririk. Baxın. Burada hər gün girib burada giriş yap olmalıdır burada. Ora vurursunuz. İndi mən giriş yapıldı basmışam deyə bu bozulub. Burada hələ ki sizdə kullanılabilir olmayacaq, dondurulmuş olacaq. Tam yatırımsızdır, bunu da qeyd edim. Dondurulmuş da olacaq çünki siz 2 gün təkrar-təkrar bu hesaba girməlisiniz. Giriş yapa vurmalısınız. Ondan sonra dondurulmuş da olan pullar kullanılabilirə gələcək elmaslar yəni. Burada əsas nədir? Burada hər gün sizin girib, ən birinci girib giriş yapa basmağınız və davət ödülü var burada. Baxın, yuxarı hissədə menü yazılıb. Bunu vuranda davət ödülü gəlir. Arkadaş tavsiye taş ödülləri kazanın. Burada isə ən əsas rol oynayan elmaslardır. Burada sizin davet bağlantısı var. Kopyalaya basanda kopyalama başarılı. Kopyalayıp və dostlarınızı dəvət edirsiniz. Ən çox da sizə oradan gəlir. Baxın. Burada məsələn mənim doğrudan davət sayısı 2-dir. Takım üyesi sayısı 5-dir. Yəni mən 2 adam gətirmişəm, onlar da öz sözlərindən məsələn 3 adam gətirib takımdır, 5-dir. Onlardan da mənə pul gəlir. Və indi baxın. Mən sizə hesabda olan pul göstərim. Buyurun. Hələ ki məndə referallar azdır deyə tək özümün yığmağı ilə və gətirdiyim demək olar 5 adamın sayəsində olur bu. Çıxarış da ki 6 dollardır. 6 dollar olanda mən buradan bu pulu çıxara biləcəm. Və pul çəkəndə isə burada para çəkmə var. Buradan bir USDT seçirik. Və alıcı blok zincirini isə Binance. Burada adresimizi giririk. Siz hələ ki qeydiyyat olun. 6 dollar olduqdan sonra mənə yazın. Sizin üçün çıxarışı başa salın. Və burada məsələn biz 6 dollar çıxartmaq istəsək, bizdə işlem ücreti 1 USDT çıxılır, bizə 5 USDT gəlir. Saytımız haqqında bu qədər. Tam yatırımsız bir saytdır. Rahatlıqla istifadə edə bilərsiniz. Açıqlama bölməsinə isə linki yerləşdirəcəm. Qeydiyyat olub qazana bilərsiniz.